Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədi ilə yaradılmış əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupunun növbəti iclası keçirilib. İclasda Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin, eləcə də Müdafiə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və digər müvafiq dövlət qurumlarının məsul nümayəndələri iştirak ediblər. Azad edilmiş torpaqlarda mina və partlamamış hərbi sursatların təmizlənməsi istiqamətində görülən işlərin əlaqələndirilməsi məqsədi ilə aidiyyəti dövlət orqanlarının nümayəndələrinin cəlb olunduğu minalardan və partlamamış hərbi sursatlardan təmizləmə məsələləri üzrə işçi qrupunda işğaldan azad edilmiş ərazilərdə təmizləmə fəaliyyəti üzrə hesabatlar dinlənilib. Hesabatlarda əksini tapmış məsələlər müzakirə olunub. Maarifləndirmə və təlim proqramı hazırlanmaqla Train the Trainer proqramının həyata keçirilməsi üzrə fikir mübadiləsi aparılıb. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 24 noyabr tarixli sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahına Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev rəhbərliyidir.